Ölkəmizin çətin reliefdə yerləşən kənd və qəsəbələrinin qazlaşdırılması istiqamətində aparılan tədbirlər sürətlə davam etdirilir. Dövlət başçısının göstərişi ilə bugün ölkəmizin ən ucqar ərazilərində belə qaz çəkilir, əhalinin mavi yanacaqdan istifadə etməsi üçün lazım olan bütün gərəkli addımlar atılır. Aparılan işlər çərçivəsində hazırda Göygöl rayonunun aşağı Zurnabad kəndinin qazlaşdırılmasına başlanılıb. Bildirək ki, aşağı Zurnabad kəndi sıldırım qayalıqlarla əhatə olunub. Olduqca çətin coğrafi reliefdə yerləşdiyindən bu kənddə Sovetlər dönəmində belə mavi yanacaq olmayıb. Əhali qazı olan tələbatını ancaq odunla ödəyib. Bugün isə kəndin ən ağırlı problemi aradan qaldırılmaqdadır. Layihənin sifarişçisi Azərqaz İstehsalat Birliyidir. İşləri isə Azərqaz İnşaat aparır. Kəndin mavi yanacaqla təmin olunması istiqamətində 2443 baqonometr uzunluğunda qaz xəttinin çəkilişi nəzərdə tutulur. Bundan əlavə, təxminən 1500 metr uzunluğunda xırda boru xəttləri də çəkiləcək. Nəticə itibarilə 100 abonent mavi yanacaqdan istifadə edə biləcək. Boru xəttlərinin çəkilişindən sonra ərazidə tənzimləyicilərin, mənzillərdə isə sağacların quraşdırılması nəzərdə tutulur. İşlərə bir neçə gündür başlanılıb və ayın sonuna kimi aşağı Zurnabad kəndinin qazlaşdırılması tam yekunlaşacaq. İlham Məmmədov, Nazir Quliyev, Cabir Məmmədov, Səs TV, Göygöl.